Demokratiya zəfər çaldı. 78 yaşlı Joe Biden çərşənbə günü hakimiyyətin dinc yolla verilməsindən sonra bildirib. Yeni prezident 21 dəqiqəlik çıxışında ayrılmış millətə bir araya gəlmək çağrışı ilə müraciət edib. Mərasimdə Donald Trump'ın olmaması qeyd edilməyib. Ancaq onun vitse prezidenti Mike Pence iştirak edib. Bidenin vitse prezidenti Kamala Harris isə öz növbəsində Amerika hökumətinin tarixində ən yüksək vəzifəli qadın, həmçinin bu postu tutan ilk qara dərili Amerikalı və ilk Asiya əsilli Amerikalı qadındır. Azərbaycan yeni dronların istehsalına başlayıb. Yüksək Texnologiyalar Parkının rezidentlərindən olan Azeltech şirkəti tərəfindən innovativ layihə dronların istehsalı üçün hazırlıq işləri görülür. Bu dronlardan işğaldan azad olunmuş Azərbaycan ərazilərində meşə və su təsərrüfatının, flora və fauna tərkibinin tədqiqi, eləcə də Ermənistanın Metsamor Atom Elektrik Stansiyasının nüvə tullantılarının ərazilərdə basdırılma ehtimalı yüksək olduğundan bu bölgənin radioekoloji monitoringinin aparılması məqsədi ilə istifadə olunacaq. Hazırda dronlar üzərində sınaq işləri həyata keçirilir. Azərbaycanda bugün koronavirus infeksiyasına 218 yeni yoluxma faktı qeydə alınıb. 770 nəfər sağalıb, 9 nəfər COVID-19-dan vəfat edib.